Qaxda 3 otaqlı ev yanaraq külə dönüb. Hadisə rayonun Qaxbaş kəndində 62 yaşlı Sosiko Tamazaşviliyə məxsus. Ümumi sahəsi 112 kvadrat metr olan bir mərtəbəli 3 otaqlı evdə qeydə alınıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin, Qax rayonu üzrə Dövlət Yanğından Mühafizə hissəsinin texnika və canlı qüvvəsi cəlb olunub. Yanğın zamanı ev yanara konstruksiyaları və əşyalarla birlikdə yanıb. Alov çətinliklə də olsa söndürülüb. Yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Hadisə zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.